Bu tədbirin gözəlliyi məni elə heyran etdi ki, qalıram Azərbaycanda. Biz komanda Happy Karma bayramları gözləmirik. Biz özümüz bayram yaradırıq və bu dəfə növbəti yarmarkamız Park Bulvarda keçirilir və hər zaman çalışırıq ki, kiçik biznesə dəstək olaq. Çoxlu möhtəşəm yerli brendlər var. Biz də buradayıq parfumlar olaraq və bu yeni startaplar üçün kim ki təzə yeni biznesə başlayır, çox gözəl bir fürsətdir və mən təşkilatçılara böyük bir təşəkkürümü bildirirəm. Möhtəşəm yarmarka keçir. Allah hər kəsin ruzusunu bol eləsin. Çox sevinirəm ki, sizinlə bərabərəm, sizinlə iştirak eləyirəm. Öz brendimi təqdim eləməyə mənim üçün şərait yaratmısınız. Çox sağ olun. Bu kampaniya elə bir şey ayda bir 4-5 dəfə olsaydı, mən başqa işlərimi kənara qoyub elə sizinlə işləyə bilərdim. Allah razı olsun ki, hər dəfə bizim kimi fiziki məhdudiyyətliləri ödənişsiz belə sərgilərə dəvət eləyirlər. Azərbaycanda yeganə brenddir ki, enerjilərlə işləyirəm və burada sadəcə mən yox, mənim kimi bir çox xanımların əl işləri var. Mən də burada öz əl işlərimi sərgiləyirəm və maraqlıdır. Həm tanışlarımı görürəm burada, həm də yeni müştərilər qazanıram. Çox şadam ki, Happy Karma təşkilatçılığı belə gözəl tədbirlər keçirdir. Biz də əl işləri görən şəxslər, yerli brend sahibləri bu sərgilərdə iştirak edirik və öz brendimizi daha geniş kütləyə çatdırırıq. 3 dəfədir yarmarkaya qatılıram öz cehiz dəftərlərimlə bir yerdə. Hər kəsə uğur arzu edirəm, hamıya bol satışlar. Komanda Happy Karma! Mənim quşum hara qondu?